Azərbaycan şəxsiyyətinə salam. İşğaldan azad olunmuş ərazilərdə yenidən qurma və abadlıq işləri sürətlə gedir. Azərbaycanın energetikləri məhz həmin ərazilərdə var gücü ilə işləyir. Bəlli məsələdir ki, indi yüksək texnologiyalar dövrüdür və bu nöqtəyə nəzərdən bizim hər bir işimizin arxasına elektrik enerjisi dayanır. Digər tərəfdən, nəzərə almaq lazımdır ki, ölkə prezidenti İlham Əliyev məhz Qarabağın da yaşıl enerji zonasına çevrilməsi ilə bağlı dedikləri mütləq həyata keçməlidir və bu istiqamətdə iş gedir. Elə gün ərzində də biz Laçın istiqamətində də su elektrik stansiyasının tikilməsi ilə bağlı məlumat vermişdik və ümumiyyətlə işğaldan azad olunan ərazilərdə elektrik enerjisi ilə bağlı gedən işlər hansı səviyyədədir? Bu istiqamətdə söhbətimiz olacaq. Azərenerji Açıq Səhmdar Cəmiyyətinin vitse-prezidenti müavini Vüqar Şahmuradov bugün mənim real intervyuda qonaqdır. Vüqar, mənim hər vaxtınız xeyir. Hoş hər vaxtınız xeyir olsun, xoş gördük. Vüqar, mən həqiqətən də demək olar ki, ordunun ardınca işğaldan azad olmuş ərazilərə girənlərdən birinciləri də elə siz idiniz. Sizin energetiklərdir və bəlli məsələdir ki, məhz elektrik enerjisi olmadan orada həyatı yenidən qurmaq, yaratmaq çətin olardı. Bu ana qədər deməzdim, amma hər halda işlər hansı səviyyədədir, hansı istiqamətlərdə işlər gedir, hansı ərazilərdə artıq elektrik enerjisi ilə bağlı təminat tam da olmasa, amma hər halda var. Dəvətinizə görə təşəkkürümü bildirirəm. Bəli, enerjisiz həyat mümkün deyil və o cümlədən bilirsiniz ki, düşmənlərimiz, vəhşi düşmənlərimiz bütün enerji infrastrukturunu tam şəkildə dağıtmışdılar. Demək, həm kiçik su elektrik stansiyaları, həm yarım stansiyalar, elektrik veriliş xətləri tam şəkildə sıradan çıxarılıb dağıdılmışdı. Hal-hazırda biz bunların hamısının bərpasına başlamışıq. Siz qeyd elədiyiniz kimi hərbçilərimizin ardınca energetiklər işə başladı həmin. Və Şuşa şəhərinin özündə yarım stansiyanın tikintisi, 110 kilovoltluq yarım stansiyanın tikintisi gedir, hal-hazırda davam edir. Şükürbəyli, hansı bizim nəzarətimizdə əvvəldən olanıdır, orada genişlənmə işləri aparılır və həmin Şükürbəyli yarım stansiyasından Şuşaya xətt çəkilir, 110 kilovoltluq xətt çəkilir. Xəttin uzunluğu təxminən 75 kilometrdir, artıq onun təxminən 70% icra olunub və yaxın ayda tam şəkildə enerjini verib Şuşanı tam işıqlandıracaq. İndi hal-hazırda əlbət ki, aşağı gərginli xətlərdə enerji verilib, Şuşa işıqlandırılır. Amma ki, tam normal şəkildə enerji sistemi inteqrasiyası üçün işlər görülür və tez bir zamanda həyata keçiriləcək. Şuşadan başqa hal-hazırda biz Kəlbəcər rayonunda 110 kilovoltluq yarım stansiyanın tikintisini artıq start verdik. Bundan başqa kiçik su elektrik stansiyalarının bərpasına başlayırıq. Artıq Laçın rayonunun Güləbir kəndində və Suqovşan 1 və 2 kiçik su elektrik stansiyalarında bərpa işləri aparılır. Və yaxın bir neçə ayda tam bərpa olunaraq enerji sistemi qoşulacaq. Əlbət ki, indi Suqovşanı Tərtər yarım stansiyasına qısa məsafələrdə onları enerji sistemi inteqrasiya edə biləcək, amma Laçın bir qədər uzaqda olduğuna görə və enerji sistemi inteqrasiyası bir qədər zaman alacaq. Onu ilkin zamanlar Qubadlının və yaxın hərbi hissələrimizin təminatı üçün istifadə olunacaq və növbət etaplarda artıq enerji sistemi inteqrasiya olunacaqlar. Mənə həm də nə maraqlıdır? Bəlli məsələdir ki, Azərbaycanın özün enerji sistemi əla. Hər şey qaydasındadır və biz ölkəni tam enerji ilə təmin edə bilirik. Torpaqlar işğaldan azad olundu və deməli, enerjinin tələbatı da tədricən artmaq üzrədir. Artacaqdır birazdan. Hər halda insanların ora köçürülməsi, müəyyən yeni infrastrukturların yaradılması. Qarabağ ərazisini götürəndə, Qarabağ deyəndə mən ümumiyyətlə bütün işğaldan azad olunmuş ərazilərə nəzərdə tuturam. Məhz həmin ərazini götürdə, orada nə qədər biz sayın demirəm təbii ki, amma nə dərəcədə mümkündür? Orada bizim özümüzün kiçik elektrik stansiyalarımızın haralardasa tikilməsi, yoxsa müəyyən ərazilər var ki, orada mümkün deyil, amma bunun müqabilində həmin o sistem inteqrasiya olunur və bunun müqabilində biz əraziləri tam enerji ilə təmin edə bilirik. Bəli, əlbət ki, kiçik su elektrik stansiyaları bizdə həm Tərtər çay üzərində, Lev çay üzərində, Həkəri çayı və Bərüşad. Bunların hamısı araşdırılır, layihələr olunur və bunların bir çoxunun tikintisi həyata keçiriləcək. Yəni ki, mümkün olan yerdə onlar tikiləcək və Qarabağın enerji təchizatı
su elektrik stansiyalarıyla təmin olunacaq. Ve bundan başka bildiğiniz kimi uzun illerde devam eden Xudafərin ve Qız Qalası su elektrik stansiyalarının onun gücü 100 MW ve 40 MW yani bu büyük stansiyalardır. Bunların tikintisi devam edir. Yani ki biraz lenç de olsa evvel bizim nəzarətimizdə değildi. Ancak indi tam arxayla çok sürətlə bunu həyata keçirəcəyik. Ve istənilən halda Qarabağın Qarabağda tikilən bütün yarım stansiyalar istər Füzuli, Ağdam, Qubadlı, Zəngilan, Cəbrayıl, Laçın, Kəlbəcər bunların hamısı vahid enerji sistemə inteqrasiya olunacaqlar. Yani bütün yarım stansiyalar hamısı bir-biriyle əlaqələndiriləcək ve qurulmuş kiçik su elektrik stansiyaları isə bunların təminatına dəstək olacaqlar. Bəlli məsələdir ki, Qarabağa biz tədricən köçməyə başlayırıq və hətta indi də düz müəyyən ərazilərdə ermənilər hələ yaşayır, amma biz özümüz də oraya köçəndən sonra əhali sayı artacaq. İlkin hesablamalar varmı ki, tədricən Qarabağ ərazisinə nə qədər elektrik enerjisi lazımdır və perspektivdə nə qədər lazım ola bilər ki, bunun müqabilində iş ehtiyatla görürsün. Yəni gələcəyə baxmaq. Bəli, yəni bizdə statistika var. Yəni Sovet dövründə olan tələbatı biz bilirik ki, təxminən 80 MW-a yaxın orada tələbat var idi. Və əlbəttə ki biz gözləyirik ki, bu tələbat artacaq ilbəil, çünki orada istər-istəməz Qarabağda həm yaşayanların sayı o Sovet vaxtına nisbətən daha çox olacaq və turizm potensialı orada çox böyükdür. Yani bu baxımdan biz gözləyirik orada tələbat növbəti illərdə hər il artımlar gözləyirik orada. İndi ilkin vaxt əlbəttə ki 80 MW da olmayacaq, az miqdarda olacaq. Amma sonrakı illərdə yəqin düşünürəm yaxın 5-10 ilə 150 MW-dan artıq olacaq. Balaca rəqəm deyil. Mənə hal-hazırda Kəlbəcər də çox maraqlıdır. Niyə? Çünki mən ora gedəndə yol kənarında olan düz adını bəlkə də düzgün deyə bilmərəm. Yarım stansiya deyə kiçik su elektrik stansiyası. Çünki elə dağılmışdı ki, mən başa düşmədim onlar nə idi orada. Amma hər halda Kəlbəcər istiqamətində də Kəlbəcərin özünün, ətraf kəndlərinin, ümumiyyətlə Kəlbəcər ərazisinin elektrik enerjisinin təmin olunması istiqamətində hansı addımlar atıla bilər? Həmin o dağıdılmış yarım stansiya və yaxud da ki, kiçik su elektrik stansiyalarının yerində yeniləri qurulmalıdır? Yoxsa tamam başqa bir təkliflər var? Əlbəttə indi hal-hazırda bizdə o layihələndirmə aparılır. Yəni mövcudların hamısı o da demək deyil ki, hamısı bərpa olunmalıdır. Yəni bunlar hamısı baxılacaq. Amma ki əlbəttə ki onların çox hissəsi bərpa olunacaq. Yəni tam şəkildə bilirsiniz, dağıdılıb, yandırılıb, yəni fundamentinə qədər hamısı dağıdılıb, orada heç nə qalmayıb. Amma ki yerin strukturu imkan verir ki, orada kiçik su elektrik stansiyaları yaradılsın. Və dediyim kimi orada 110 kilovoltluq yarım stansiyanın tikintisinə də artıq start verilib. Və orada suyu kifayət qədər olan Tərtər çayı isti sudan başlamış. Və Lev kəndindən bizim ərazidə olan Lev çayı. Yəni bunlar üzərində kifayət qədər potensial var ki, su elektrik stansiyaları qurmağa. Güləbirtdə tikilən və su qovuşanda olan bizim kiçik su elektrik stansiyalarımızdır. Olan üstündə bir bacı genişliyə almaq istəyərdim. Həmin o kiçik su elektrik stansiyaları bizə nə verir? Demək, güc baxımından Güləbir su elektrik stansiyası 8 MW-lıq stansiyadır. Yəni ilkin etapda həm Laçının bir hissəsini və əsas da o Qubadlı rayonuna yaxındır, Xanlıq kəndinə, harada ki bizim böyük qəsəbə kəndi deyəndə Xanlıq artıq qəsəbə şəklindədir. Yəni oranı tam şəkildə qidalandırmağa imkan verir. Yaxın 1-2 ili. Yəni növbəti inteqrasiya dövrünə əlbəttə ki artıq sistemlə əlaqələndiriləcək. Su qovuşan isə qeyd etdiyim kimi bizdə Tərtər yarım stansiya ilə birləşdiriləcək və enerji sisteminə paralel çalışacaq. Və su qovuşanın özündən başqa yaxın Talış kəndi və artıq qalmış enerjini isə Tərtər yarım stansiyasına ötürə biləcək. Belə çıxır, oranı təmin eləməklə bərabər artıq enerji sistemi ötürəcək. Aha, bu artıq bizim üçün həm də böyük plusdur, mən belə başlayıram. Bir qayda olaraq, mən düzdür fikirləşirdim ki, Azərbaycandan, ümumi hal-hazırda fəaliyyət göstərən sistemdən Qarabağa elektrik enerjisi ötürüləcək. Amma belə çıxır ki, Qarabağın özü artıq Azərbaycana elektrik enerjisi verə bilər. Əslində, Qarabağın özü artıq bizə enerji ötürməyə imkanı yaradacaq. Enerji sistemlə qoşulması isə onun stabilliyinin təminatıdır. Yəni, enerji sistemlə paralel qoşulub çalışdıqda artıq
orada enerji təminatı tam stabil olacaqdır, kəsintisiz. Yeri gəlmişəm, kəsintisiz işləmə və dayanıqlılıq nöqtəyi nəzərindən də baxaq bu məsələyə. Bəlli məsələdir ki, burada istər turizm, istər kənd təsərrüfatı sistemi, fərq eləməz, hər bir sektor orada çox sürətlə inkişaf eləməlidir və belə olan halda elektrik enerjisindən orada tələbat böyük olacaq. Nə qədər dayanıqlı sistem qurula bilər orada ki, daim 7-24 deyirik də bir qadın var. Tam arxayınlıqla o sistem qurulacaq. Artıq hətta müharibə, ikinci Qarabağ müharibəsi bitməmişdən biz bunun layihəsinə başlamışdıq. Biz tam əmin idik ki, bizim ordumuz qalib gələcək, erməniləri, hərbçiləri oradan tam şəkildə çıxarılacaq və biz bunun layihəsinə başlamışdıq. Və bu layihələr də var. Harada yarım stansiyalar tikiləcək, 110 kilovoltluq harda xətlər çəkiləcək və bu işlər artıq aparılır. Qeyd etdiyim kimi, Kəlbəcər, Şuşa, Şükürbəylidə yarım stansiyaların tikintisinə başlanıb. Digərlərində isə avadanlıqların sifarişləri verilib. Və tez bir zamanda onlarda da yarım stansiyaların tikintisinə başlanılacaq. Qarabağ eyni zamanda böyük su, şirin su ehtiyatlarından malikdir və biz eyni zamanda məsələn o Qarabağın suyuna da ümid edirik ki, o suyun müqabilində nəinki Qarabağ, eyni zamanda Qarabağ ətrafı ərazilərdə şirin su ilə təmin eləmək şansı yaranır. Su elektrik stansiyalarının tikilməsi və şirin su ehtiyatları. Burada hansısa bir ortaq məxrəci gəlmək mümkün oldumu ki, su itkimiz də olmasın, eyni zamanda elektrik enerjimizə fasiləsiz olsun? Əlbəttə ki, bu su hövzələri bizim nəzarətimizdə olduqdan sonra biz onların tam səmərəli istifadəsinə başlayacaq. Bilirdiniz ki, əvvəllər tərsər sayı suvarma dövründə bizə su gəlmirdi, ermənilər onu yığıb saxlayırdılar. Qış vaxtı heç kimin su lazım olmayanda hamısını buraxırdılar, bizim əraziləri su basırdı. İndi isə su qovuşan su hövzəsində bizdə təxminən 6 milyon kub su ehtiyatı var və Sərsəng su anbarında təxminən 560 milyon kub su tutumudur. Və bundan biz əlbəttə ki, bu su hövzəsindən istifadə tək Azərenerjinin deyil, yəni bununla həm Melaras, həm Fövqəladə Hallar Nazirliyinə razılaşdırılmış qrafik üzrə bundan istifadə olunur. Yəni, enerjinin istehsalı həm də mütləq şəkildə Melarasiyanın qrafiki ilə uyğunlaşdırılmalıdır. Və ümumiyyətlə, məhz elektrik enerjisinin istehsalından çıxış eləsə, Qarabağın ərazisində növbəti su hövzələrinin yaradılmasına bir ehtiyac duyula bilərmi? Hansısa bir ərazilərdə? Yəni, onlara da baxılır. Əslində, hətta Sovet dönəmindən də bəzi su hövzələrinin tikintisi nəzərdə tutulmuşdu. Bərkəçay üzərində Davudlu kəndində su hövzəsi planlaşdırılırdı, təxminən 15 milyon kub. Bunların hamısı yenidən nəzərdən keçirilməlidir, yenidən suyun statistikasına baxılmalıdır. Yəni, bu bir günün qərarı deyil. Yəni, bu davamlı olaraq bu suyun gəlməsi aylar ərzində, il ərzində bunun hamısı statistika formasına salınmalıdır və ondan sonra qərar verilməlidir buna ki, yenə su hövzəsi harada tikmək, necə sərf edəcək bizə. Başqa bir məqamda istəyirəm, dəqiqləşdim. Aydın məsələdir ki, Qarabağın torpağı çox bərəkətli torpağıdır və onu hətta hər kvadrat metrindən belə səmərəli istifadə eləməliyik. Mən belə başa düşdüm ki, Qarabağ ərazisində biz əsas bəlkə də 100% su elektrik stansiyalarının hesabına elektrik enerjisini təmin eləmək niyyətimiz var. Ən əsas bəli, su təbii verilmiş enerji resursudur və bundan istifadə etməmək düzgün deyil. Ancaq həlbəttə ki, hamısını ağıllı istifadə eləmək lazımdır. Təbiətə də ziyan vurmamaq şərti ilə. Digər alternativləri açıq, mən bu dəqiqə toxunmaq istəməzdim. Yəni ki, külək, günəş enerjisi ilə bağlı əlbəttə fikirlər var. Bunların da hamısının təsirləri yenə bir daha qiymətləndiriləcək. Özünüz qeyd elədiyiniz kimi, oranın torpağı qızıla bərabərdir. Yəni, onlarda külək enerjisi yararlı torpaqlarda qurub, onu yararsız çevirmək bir o qədər də məqsədə uyğun deyildi. Onun üçün bunların hamısı qiymətləndiriləcək ki, harada qurmaq məqsədə uyğundur və yox. Bu dəqiqə bu haqda demək biraz tez olardı. Hələ ki tələsmir, hələ ki elektrik enerjisi baxımından götürürük. Və düzdür, bəlkə də bu artıq indi verəcəyim sual, bəlkə də daha çox strateji istiqamətləndirilmiş bir sualdır. Əgər Azərbaycanla Naxçıvan arasında dəhliz İnşallah tezliklə mümkün olacaq və bu dəhliz eyni zamanda Naxçıvanın blokadadan çıxmasına çox böyük kömək göstərir. Faktiki blokadadan çıxardırıq Naxçıvanı.
Və eyni müvəffəqiyyətlə demək olarmı ki, məhz Azərbaycanın ərazisində də həmin o dəhlizin də özündən istifadə eləmək şərti ilə Naxçıvanın da elektrik enerjisini, təminatını yaxşılaşdırmaq mümkün olacaq? Bəli, bu artıq bizdə layihə olunub. Cəbrayıl rayonunda 330 kV-lıq yarım stansiyanın qurulması və Naxçıvan üzərindən Türkiyə ilə əlaqələndirilməsi. Yəni, həmin 330 kV xətt Cəbrayıldan Naxçıvana və Türkiyəyə. Bu, həm Naxçıvanın təminatını yaxşılaşdıracaq və digər tərəfdən də hal-hazırda bilirsiniz ki, bizdə enerjinin satışı Gürcistan üzərindən Türkiyəyə ötülür. Bu, həm də bizim üçün texniki itkilərdən başqa, həm də maliyyə itkilərdir. Ancaq şey, Naxçıvan üzərində ötürüldükdə bu artıq bizə əlavə də gəlir gətirəcək şirkətə. Ona perspektivə baxanda fakt belə çıxır ki, bizim düzdür, çox vaxtı belə qaşqabağla baxanlar da var ki, müəyyən ərazilər hələ də ermənilərin nəzarətindədir. Amma fakt irəli baxanda başa düşmək olar ki, biz istənilən halda hər bir istiqamətdə belə udmağa doğru gedirik. Mütləq şəkildə, yəni bu bizim ən çox arzuladığımız idi, Naxçıvan koridorunun açılması. Hal-hazırda bu reallaşıb, yəni bu istiqamətdə işlər gedir. Həm dəmir yolunun seçilməsi, avtomobil yolunun seçilməsi, dünən qeyd olundu ki, qaz kəmərinin seçilməsi olacaq və mütləq şəkildə də elektrik veriliş xətlərinin seçilməsi. Yəni bu Naxçıvanın enerji təminatı və Azərbaycanın Türkiyə ilə elektrik birləşməsidir. Sizin dediklərinizə mən qulaq asım və məndə artıq belə təəssürat yanır ki, həqiqətən də Qarabağın ərazisinin bəlkə də yaxın 2-3 il ərzində tam elektrik enerjisini təmin eləmək mümkün olacaq. Mütləq şəkildə. 2-3 il ərzində bəl. Artıq problemlər öz səbəbini tapmaq. Hamısı yarım stansiyalar, hamısı tikiləcək, hər yerdə enerji olacaq. Əla. Mən minnətdaram sizə. Düzdür, mən 2-3 il təsəvvürümə gətirə bilməzdim, amma bu sürətlə gedirsə, əla. Çox sağ olun, Vüqar mənim. Minnətdaram sizə. Teşəkkürlər sizə. Əla məlumatlar idi və bunların ətrafında həqiqətən də düşünməyə dəyər. Uğurlar. Minnətdaram, sağ olun. Mirəm, həqiqətən də Qarabağ istiqamətində işlər görülür. Sürətlə görülür və görülən hər bir işin arxasında hansı perspektivlərin durduğunu da görmək elə də çətin deyil. Hər bir halda istər energetiklərimiz, su istiqaməti, fərq eləməz, hər bir istiqamətdə görülən işin müqabilində əsas məqsəd var. Qarabağ sözün əsl mənasında Azərbaycanın ən gözəl guşəsinə çevrilməlidir. Bu istiqamətdə iş gedir, hamı bu işi görür. Ən vacib deyərdim. Bəli, vacib məqamlardan biri eyni zamanda bizim özümüzün ora köçüb, orada daimi yaşamağımızdır. Bu bizim üçün çox vacibdir. Şərait yaradılır. Niyə görə də bu şəraitdən istifadə eləməyək? Salamat qalın, əsas odur.